Bakıda şəhidin həyat yoldaşı qətlə yetirilib. Hadisə Şuşa şəhərciyində qeydə alınıb. 44 günlük Vətən müharibəsində şəhid olan Səxavət Məmmədovun 31 yaşlı həyat yoldaşını şəhidin atası Adıgözəl Məmmədov bıçaqlayaraq qətlə yetirib. Faktla bağlı araşdırma aparılır. Azərbaycanın sayca ikinci ödənişli yolu Əhmədbəyli Füzuli Şuşa avtomobil yolu oldu. Bu yolun 81,3 kilometrlik hissəsi ödənişli yol kimi təsdiqlənib. Minik avtomobili ilə bu yolu getmək üçün 8 manat 60 qəpik ödəniş etmək lazım olacaq. Eyni yolu yük avtomobilləri 10 manat 60 qəpik ödəməklə, motosiklet idarə edənlər isə cəmi 4 manat 60 qəpik qarşılığında gedə biləcək.